Kardeşlerimiz bele doldururlar. Başın bacı. Gel buraya kardeşim, bak suları bak. Bele doldururlar asker yoldaşları için. Tuturam seni, gel. 20 de 20-30 derece maroz. Bəli. Kamil müəllim Bakıdan bura gəlib. Bu qardaşlarımızın şəraitin və əziyyətlərin görməyə. Sağ olsun. Əziyyət çəkib oradan bura gəlib. Bizim belə cütlərimiz var. Əli bax, minus 20-30 dərəcə çox olar. Suyun soyuqluğu çoxdur. Minus 40 dərəcə, 50 dərəcə olar. Bax, əli bu suyun içində. İşməli suyumuzdur. Suyu doldurur öz qardaşları üçün. Bu əskərlərə ölənə kimi, ömrümüzün axırına kimi dəstək olmalıyıq. Allah kamil sayı kimi qardaşlarımla canı sağ eləsin. Mənə də dəstək olan qardaşlara eşq olsun, hanımlara eşq olsun. Allah'ına salınlar, Padar kəndinə, çoxlu salınlar. Padar, Oğuzun Padar kəndinə. Padarın biri Axsudadır, biri də Oğuzdadır. Axsuyun Padarına da, Oğuzun Padarına da salam olsun. Gəl qardaşım. Kəndinə salamlar. Sən haradasın? Kərimli kəndi, Oğuzların Kərimli kəndi. Nasıl küçədə? Küçəsi yoxdur.